Qardaşım Mikayıl səhər-səhər durur, çıxır çölə idman eləyir öz üçün. Görür ki, o vaxtda qaz yox idi, peçi odunla yandırılır. Odunlar var, bunun başı yarmağa. Böyüklü vaxtı, atam da çağırır, deyir ki, qar var idi, əməlli başlı. Atam da deyir ki, ay oğul, gəl içəri. Bir də baş ustata gəlir. Gəlmədi. Sonra atam görür ki, beşikdə də müşrik yatır, balacadır. Tez bunu götürür, aparır, qoyur qarının ortasına. Bunda Mikayıl baltanı atır, yürür ki, ay atam, sən nə qarsın, bu uşaqdır. Dedi, o kimin uşaqdır? Dedi, mən. Dedi, sən kim uşaqsın? Sən də mənə də. Ay oğul, sən uşağımın qədrini biləndə mən öz uşağımın qədrini bilmərəm ki. Onlar bura tez-tez gəlirlər. Uca dağların qoynunda uyuyan iki qəhrəmanın məzarını ziyarət edirlər. Onların xatirəsi ilə danışırlar. Bu ucalıqdan boylanan vətənin iki igid oğlu yenə də torpağın keşiyini çəkir. İkinci Dünya müharibəsinin, Fransa müqamət hərəkatının əfsanəvi qəhrəmanı Fargo və Mişel Armand ləqəbləri ilə məşhurlaşan Əhmədiyyə Cəbrailov və onun oğlu Qarabağ döyüşlərində şəhid olmuş Azərbaycanın milli qəhrəmanı Mikayıl Cəbrailov. İki yenilməz əskər, hərb tariximizin parlaq isimləri, onlar olduğu kimi qalacaq insanların yaddaşında. Zaman dəyişir, amma xatirələrin üstünə kölgə düşmür. Bu ev də, bu həyət də işıqlı xatirələr ilə doludur. Bu xatirələrin bir ucu uzaq Avropaya, Fransaya gedib çıxır. İldə Fransa müqamət hərəkatına bir gənc də qoşulur. Hamı bilirdi ki, o Sovet əskəridir. Faşistlərlə döyüşdə yaralanaraq əsir düşüb. Qısa müddətdə bu gəncin adı Fransa partizanlarının dilinin əzbəri oldu. Əhmədi adlı bu əskəri Fransa müqamət hərəkatının liderləri Mişel Armand deyə çağırırdılar. Ən ağır əməliyyatlara o rəhbərlik edirdi. Çünki alman və fransız dillərini gözəl bilirdi. Onun ən böyük üstünlüyü isə qorxmazlığı və cəsarəti idi. ...1945-ci ildə müharibə sona çatdı. Əhmədiyyə Cəbrailov vətənə qayıtmaq istəyirdi. Lakin yeni Fransanın qurucuları olan Fransa Milli Hərəkatının başçıları onu buraxmaq istəmirdilər. Amma doğma torpaq məhəbbəti onu vətənə çağırırdı. 1946-cı ildə Əhmədiyyə Cəbrailov SSR-yə, Moskvaya qayıdır və burada onu sorğu-suala çəkirlər.
nəzarət altında doğma el obasına, Şəkiyə qayıdan Əhmədiyyə Cəbrayılovun ağır günləri başlayır. Uzun müddət o işsiz qalır. Bu çətinliklər içində Əhmədiyyə Cəbrayılov doğma kəndində ev tikir, ailə qurur. Elə Mikail da 1950-ci ilin aprelində bu evdə dünyaya göz açır. Bizim onda ağır günlərimiz var idi. Təsəvvür elə ki, onda bizə heç kim saymırdı, heç kim salam vermirdi. Ən əziz qohumlarıma dayımca getmişəm. Təsəvvür elə ki, mənə yoldan qomardı, ağlaya-ağlaya gəldim evə. Dedilər ki, nə oldu, nə işin? Dedilər, deyil. Deməli, heç nə, heç nə demədim. Dedi ki, yox, deməlisə, deməli ki, plen oradan da olabilir. Bir də bizə ayaq basmayasın. Yəni, o günlər idi. Yəni, qardaşım harada olsa, fəhlədə işləyirdi. Deyib, odun satırdı da, çırpı da satırdı. Arada, məsələn, qamilətdən gəlirdi, yorğun-yorğun yeyirdi dağa, çırpı gətirirdi. Yəni, ağır günlər keçirirdi. Yəni, bir çörəyi biz tapırdıq. Qardaşım Mikailla, demək, kənddə su mu yox idi də, gəlirdi bu çaya, bu çayda çimirdi. Əvvəlcə deyirdi, deyəmin siz, mən bir dənə baxım görə soyuqdur, yoxdur, nədir? Bəh soyuqsa sizi qoymayacaq. Ha. Özü çimirdi, deyirdi, ha, indi deyək düşün, gəlir. Burada çimirdi, qeliyirdi, gedirdi. Çox vaxtı gəlirdi, bu dağlardan zoğal yığırdı. Deyirdi, mənə bunu kim aparacaq çayda, daşlıqda? Dedim, narahat olma, mən aparacaq. Siz mənə dalımdan gəlin. Yəni, həm məşə bizi o güdürtdi. Müdriklər deyir ki, zamanın hökmü bir anda dəyişə bilər. 1966-cı ildə Fransa prezidenti Charles de Gaulle Moskvaya rəsmi səfərə gəlir. Vaxtı ilə Fransa müqavimət hərəkatının rəhbəri olmuş Charles de Gaulle bu gəlişində ən yaxın dostu Michel Armand'ı görmək istədiyini bildirir və həmin gün Əhmədiyyə Cəbrayılovun sıxıntılı həyatına gün doğur. Xatırladım ki, Əhmədiyyə Cəbrayılovun da bu vaxta qədər keçmiş adları, müharibə dövrü adları qalırdı. Biri Rus Ahmet deyirdi, biri Fraçi deyirdi, biri Kroaçi deyirdi. Amma bu Deqol Əhmədiyyə söhbəti o vaxt yox idi. Nəhayət 1966-cı ildə Əhmədiyyə Cəbrayılov Moskvaya getdi. Charles Deqol'la görüşdükdən sonra əslində onun bütün o dövrə qədərki olan bütün təqiblərinə, represiyalarına bir son qoyuldu. Və o dövrdən başlayaraq Şəkidə Əhmədiyyə dayını Deqol Əhmədiyyə deyə çağırmağa başladılar. Həyatında böyük bir dönüş əmələ gəldi. Qalxozda çoban işləyən Əhmədiyyə Ağranın vəzifəsinə irəli çəkildi qalxozda. Ondan sonraki dövrdə artıq Şəkinin bütün ictimai, siyasi həyatında fəal iştirak eləməyə başladı. Əhmədiyyə Cəbrayılovu keçdiyi uzun müharibə yolu cilalamışdı. Oğlu Mikailı isə atasının döyüş xatirələri. O da bütün oğullar kimi atasına bənzəmək istəyirdi. Atasının şərəfli həyat yolu Mikaila qürur verirdi. Romantik arzularla yaşayan bir gənc kimi o seçilmək istəyirdi. 1978-ci ildə Bakı Şəhər Orta Xüsusi Milis Məktəbini bitirən Mikail Cəbrayılov Şəkiyə qayıdır. Onu saha müvəkkili təyin edirlər. 10 il keçəcək, yurdumuzun başı üzərində qara buludlar görünməyə başlayacaq.
Cəmi 10 illik bir ailə xoşbəxtliyi, şirin bir həyat, övlad sevinci, vaxtı tutub saxlayan foto şəkillər, indi də o illərin işığı boylanır bu foto şəkillərdən. Baldızımgil bizə yaxın idi, böyük Baldızımgil rəhmətli. Saat 12-də də gəlirdisə, zəng eləməli idi Baldızımgilə. Baldızımın yoldaşı çox insan adamı idi, çox mehriban adamı idi. Gecə saat 12 idi, zəng eləyirdi ki, Nur müəllim, dur, işığımız sönübdür. Amma halbuki işıq sönməyib var. Ki, nəsə gəlsin, otursunlar, disinlər, gülsünlər, gitsinlər, işdinə saat 1-də, 2-də, məsələn, apab özü yola salıb gəlirdi. Təxminən 3-4 yaşım olardı belə. Hər dəfə atam evdən çıxanda, xidmətə çıxanda səhər-səhər 8-9 işləmiş evdən çıxardı. Bir gün mən də oyandım və gəldim atamı yola salmağa çıxdım dəhlizə. Atam dedi ki, fıraşqamı gətir və mən də qaçaraq getdim fıraşqasını gətirəndə əlimdə gətirmədim, onu başıma qoydum, gətirdim. Başıma qoydum, gətirdim və güzgünün qarşısında hər bir yerişlə yaxınlaşdım atama və təzim elədim. Dedim, yoldaş rəis, saat 8-də çosanı tutmaq lazımdır. Deyəndə atomoblu qaldı, mamam da yanımdaydı, anam qayıtdı ki, olsa mən azab uşaq nə dedisə bilmədən dedi, amma həqiqətən də biz əməliyyata gedirik. Yəni üst-üstə düşməyi biraz maraqlı gəldi. Fıraşqasını götürdü, evdən çıxdı. ...1990-cı ilin dekabrında Qarabağdan gələn xəbərlər qışın sazağından da sərt idi. Tək Qarabağda deyil, sərhəd rayonlarımızda da ölüm, qan qadayla açılırdı səhərlər. Zaman yenə xalqımızı sınağa çəkirdi. Getmə məsələsi də ortaya çıxanda, artıq mənə 13 yaşım var idi. Atam gəldi evə, anama qayıtdı ki, və çantamı ver, çıxıram. Uşaqlar həyatda gözləyir maşında. Biz də elə üç bacı təhmən qapının ağzına yığılıb dayanmışıq. Atam gəldi, sumkasını götürdü, qapıdan çıxanda mənim saçımı qarışdırdı və qapını örtdü, getdi. Gedəndə yenə eyni zamanda hamımız aynaya, pəncərəyə doğru qaçdıq, aynə bəndə. Pəncərəni açdıq, bizim də boyumuz çatmırdı, belə boylanırdıq. Gördüm ki, atam o vaxt Oğaz maşınlarla gəlmişdi həyətə. Qapını açdı və sumkasını kiməsə uzatdı içərdə, çünki salon görsənmirdi. Öz oturdu qabaqda, getdilər. Şəhər şəhər polis şöbəsində əməkdaşı idim 90-cı illərdə. Həmin illərdə rəhmətli Mikayıl Cəbrayılovla bir yerdə işləyirdi o. Müharibə gedirdi. Biz həmin müharibə o gedən dövrdə, biz hərəmiz deyək ki, fərqli-fərqli vaxtlarda biz ərizələr, yəni raportlar yazdıq ki, biz ora döyüşməyə, könüllü döyüşməyə getmək istəyirik. Və həmin dövrdə 90-cı ilin, 1990-cı ilin dekabr ayının 2-sində
Hansı ki biz başqa-başqa fərqli vaxtlarda yazdığımız raportlar, həmin o raportlar birləşdirildi, həmin bir dəstə yarandı. Bu dəstədən dəstəyə bizə başçılıq edirdi rəhmətlik Mikail Cəbrayılov, bizim komandirimiz seçildi. Və 1990-cı ilin dekabrincisində biz Qarabağ ərazisində yola düşdük. Əvvəl gəldik Ağdama. Ağdamda biz ştabda müəyyən tapşırıqlar aldıq. Orada bizə məlum oldu, orada bizə dedilər ki, bir həftədən çoxdur Cəmilli kəmanatına çörək getmir. Orada aclıq səfalət qurur. Erməni quldurları yolu kəsiblər. Tam yol bağlıdır, mühasirədə dikən. Və beləliklə biz o kənddə Şuşadan çörək, ərzaq, hər şey aldıq və biz yollandıq Şuşadan Cəmilli kəndinə. Maşınla, UAZ maşını ilə biz yollandıq Cəmilli kəndinə. Biz Cəmilli kəndinə Çosalardan keçməli idi və Çosalar kəndindən biz keçəndən sonra erməni quldurları tərəfindən biz müqavimətə rast gəldik və sonradan bir çətinliklə girdik kəndə. Biz kəndə girəndə həqiqətən də kənd cəmaatı aclıq idi, ki, onların ərzaqı yox idi belə, çətinlikdə idilər. Və beləliklə biz gəldik, kənd cəmaatından biz görüşəndən sonra, kənd səviyyəti ilə görüşəndən sonra hansı bizə bir yer göstərdilər ki, bəs bir vaqon kimi yer, biz orada qalmalıydı. Və biz orada yığılıb dayananda kənd cəmaatından başladıq o yerləri öyrənməyə də ki, erməni ilə məsafə nə qədərdir, nədir. Və bizim komandirimiz Mikail Cəbrayılov bizə müəyyən tapşırıqlar verdi. Erməni yaşayış məntəqələrinin əhatəsində idi və biz orada bizi postlara qoymuşdular. Biz postlarda dururduq ki, ermənilər hücum elətməsinlər bu kəndə. Dekabrın 15-də kənddə ərzaq qurtarmışdı. Yaxın Çosalar Azərbaycan kəndi var idi. Mikail Cəbrayılov Arzu Əliyevlə zil markalı avtomaşını aldılar kənd sovetindən və o kəndə doğru getmək istədilər ki, oradan ərzaq gətirsinlər. Biz də arxada olan o biri Ballıca kəndindən saqqallılar hücum eləmişdilər. Biz də o istiqamətə getdik. Onda bu döyüş baş verdi. Bunlar həmən o Çosalar kəndinə gedəndə kənddən Cəmillidən 1-2 kilometr aralıda ermənilər buskuda durub bunları atışa tutublar. Arzu Əliyev yerində keçinmişdi. Mikail rəhmətli bütün patronların atmışdı, əlində avtomat, yəni mən ona çatanda onun qucağında avtomat uzanmışdı. Və bir neçə dənə erməni meyidi var idi, görsənirdi uzaqda, ermənilər meyidlərini aparırdı. Mikailin ölüm xəbəri bütün Şəkini sarsıtmışdı. İnsanlar axın-axın onunla vidalaşmağa gəlirdilər. Odlu gəncliyi müharibə alovlarında keçən Əhmədiyyə Cəbrayılovun ürəyindən qan axsa da, özünü dağlar kimi vüqarlı tutmuşdu. O bilirdi ki, müharibənin yazılmamış, amansız bir qanunu var. Sülh vaxtı atalar oğulların, müharibə vaxtı isə oğullar ataların çiynində son mənzilə yol alırlar. Mənim oğlum öz qanının qalbı üçün, vətəni üçün, emrisi üçün, müsəlmanı üçün, Qarabağ işinə, şey işinə, qəsəli, halaldır. Ben mənim oğlum deyil. Qarabağda ermənilərə qarşı vuruşan bizim Azəri balalar Ələk olanlar, şəhid olanlar, hamısı mənə qardaşımdır, hamısı mənim balamdır. Onlardan heç birindən mənim oğlum artıqdır. Mənim oğlum da onlarla bərabərdir.
Mən şəxsən bu yoldan kişi kimi ölməsi öz qanını o öz babaları üçün, öz qardaşları üçün, öz bacıları üçün əqətlərinə görə onun qanından halal edəndə salıqmaz millətlə. Mikail Cəbrayılov ölümündən sonra 1992-ci il iyunun 6-sında Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Azərbaycanın milli qəhrəmanı adına layiq görülür. İndi Şəki şəhərinin mərkəzi küçələrindən biri Mikail Cəbrayılovun adını daşıyır. Döyüş meydanında qorxu bilmədim, bir yenilməz əskər oldum Mikail. Vətənin qəhrəman bir oğlu kimi qəlblərdə əbədi qaldım Mikail. Ömür yollarını şərəflə keçdi. Qəhrəman atanın igid övladı. Tarix dəyişəcək, amma hər zaman qoşa çəkiləcək onların adı.